Ermənistanın Azərbaycanla sərhəddə təxribatlar törətməsinin əsas məqsədi regiondakı təhlükəsizlik sistemini zədələmək, sülhə təhdid formalaşdırmaq və danışıqlar prosesinə kölgə salmaqdan ibarətdir. Əlbəttə, burada xarici qüvvələrin işi də qeyd olunmalıdır. Rəsmi Bakı sülhə əngəl yaradan qüvvələri öz əməllərindən çəkinməyə çağırır. Sabah Brüsseldə Prezident İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyan Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin moderatorluğu ilə növbəti görüşünü keçirəcək. Bu görüş həm Brüssel formatının yenidən işə başlamasını, həm də Cənubi Qafqazda sülh, təhlükəsizlik və sabitlik yönündə müzakirələrin keçirilməsini özündə ehtiva edir. Bu mühüm danışıqlar ərəfəsində Ermənistan öz ənənəsinə sadiq qalaraq hərbi siyasi təxribatlar törədir. Bütün bu təxribatlara görə məsuliyyət Ermənistan rəhbərliyinin üzərinə düşür. Fransanın Ermənistanda olan səfirliyinə hərbi attaşenin təyin olunmasını həm də onu nümayiş etdirir ki, artıq Fransa öz silahlarını da Ermənistana tədarük etmək niyyətindədir. Bununla Fransa dünyanın müxtəlif bölgələrində, xüsusilə Afrikada itirilmiş geosiyasi mövqelərini Cənubi Qafqazda möhkəmləndirmək niyyəti güdür. Rəsmi Bakı təkcə Ermənistanın deyil, həm də Fransanın da regionda pozuculuq niyyətlərini müşahidə edir. Bütün bunlar həm də bir daha təsbitləyir ki, Ermənistanın Fransa ilə birlikdə danışıqlar masası arxasında oturması mümkün deyil, absurddur və uzun müddətdir ki, rəsmi Bakının diktə elədiyi əsas şərt bundan ibarətdir ki, Ermənistanı himayə edən, Ermənistanın arxasında duran Fransa artıq heç bir vəclə danışıqlar formatında iştirak edə bilməz. Qeyd edək ki, erməni mətbuatı Fransanın Qafanda hərbi baza yerləşdirəcəyi ilə bağlı məlumatlar yayıb. Günəş Şahmalı qızı Nurlan Şahbazov, Space Xəbər.